Salam, kanalıma xoş gəldiniz, dəyərli izləyiciləri. Bu gün sizlərə səbzi qlovun hazırlanmasını təqdim edirəm. Deməli, göyərtləri axşamdan yuyub bir təmiz dəsmala büküb səhər tezəm doğrayıram. Yəni suyu çəkilsin deyə. Burada xanımların bəziləri, yəni göyərtidə fərqlilik eləyirlər. Mən ən çox yaşıl soğanı bir də səbzəni çox eləyirəm sadəcə içərinə az miqdarda çox az şüyüd və kişniş vururam göyərtəni çox incə doğrayıram Gördüyünüz kimi incə olmayan köhərtini doğrayıram. Bəzi xanımlar dediyim kimi pətruşka da vururlar. Mən amma sadəcə az miqdarda kişniş, şüyüd əlavə eləyirəm. Göy soğanı, yaşıl soğanı, yəni çox demək olar ki, yarı-yarıya. Yarı səbzi, yarı göy soğanla bilirəm. Şüyəyi qaynatıram, doğranmış qərteni içərisinə əlavə edirəm, qaynatmıram. Sadəcə o necə digərlər acı suyunu çıxarıram, sonra süzürəm. Qaynatmadan, yəni bax gördüyünüz kimi qaynatmıram. Qaynamış suyun içərisinə salıb sonra süzürəm. Əti əvvəlcədən doğrayıb xırda şəkildə doğrayıb əm, qaynatmışam. Biraz yağda vururam. Sonra üzərinə suyu sıxılmış kərteni əlavə eləyirəm. İstiot vururam. Sarı kök əlavə eləyirəm. Yəni zövqə görə miqdarını demirəm. Kim nə qədər istəyirsə, o qədər vura bilər. Duz əlavə eləyirəm. Sonra bir neçə dənə alça turşusu. Amma bəzi xanımlar limon da sıxırlar içərinə. Mən alça turşusu əlavə etdiyimə görə limon sıxmadım. Burada irad tuta bilərsiniz ki, pomidor əlavə olunmur. Amma mən əlavə eləyirəm ya təzə pomidor, amma bu dəfə əlavə elədiyim soyulmuş pomidordur. Dadlı olur, yəni bilmirəm. Üzərinə qaynadılmış ətin suyunu, yəni blyonu əlavə elədim. Dənə qoyuram. Çəbizimiz hazırdır. Gələk düyə, düyünün süzülməsini su qaynayır. Aynamış suya Duz vurdum. Sonra təmiz yoğurulmuş düyünü əlavə edirəm. Mən düyünü limon duzunda, nə bilim, suda saxlamıram. Demək olar ki, oradan yuyub oradan qaynamış suya əlavə edirəm. Çox da gözəl alınır. Yəni əzilməsi falan yoxdur. Burada qazmaq üçün yağlı xəmir hazırladım. Düyü artıq hazırdı. Süzdüm düyünü. Az az əlavə edirəm hansı qazandakı demək qoyılacaq. Az az əlavə edib düyünü üzərinə yağlayıram. 2 dəfəyə, 3 dəfəyə demək olar ki, düyünü əlavə elədim üzerinə yağladım. Sonuncu düyünə əlavə eləyirəm, yəni axırına. Qlovun olmazsa olmazı bol yağdır. Yağı bol olanda daha gözəl olur. Üzərinə bolca yağ əlavə etdim və sarı kök. Bəzi xanımlar zəfəran dəmliyi vururlar. Bəzən mən də vuran bu dəfə sarı kökə əlavə etdim üzərinə və dəmə qoyuram. Gördüyünüz kimi pulumuz da hazırdır. Heç bir əzilmə, düyünün çox gözəl olub. Buraya qədər baxdınızsa, kanalıma abunə olmağı, yorum yazmağı unutmayın.